بسم الله الرحمن الرحيم الحمد لله والصلاة والسلام على رسول الله وعلى آله وأصحابه أجمعين أما بعد عزيز ومحترم مسلمانlar 24. hədisin şərhindəyik bugün 24. hədisin ilk cümləsini Allahın izni ilə şərh etdik bu keçən dərsimizdə Allah Taala'nın izni ilə birinci cümlədə gələn mənanın açıqlaması və yaxud da birinci cümlənin təfsirini keçən şəkildə bacardığımız qədər sizlərə anlatmağa çalışdıq. Bugün yenə 24-cü hədisin davamıdır və qalan fəqərələri Allah-u Teala'nın izni ilə sizlərə çatdırmağa çalışacaq. Bu, dediyim kimi, uzun hədisdir. Yəqin ki, bundan başqa bu hədisi şərh eləməmiz üçün bir dərs yenə lazım olacaq. Hədis qeyd etdiyimiz kimi Əbu Zər radiyallahu anhunun Peyğəmbər sallallahu aleyhi ve selləmlən Peyğəmbər sallallahu aleyhi ve selləmdə Allah-u Teala rivayət etdiyi hədisdir. Hansı ki bu hədisi hədisi qudsi deyirlər. İmam Müslim rahmehullah öz səhih kitabında rivayət etmişdir. Hədisin ilk cümləsi belə idi ki Allah-u Teala buyurur Ey mənim qullarım mən zülümü özümə haram etdim onu sizin aranıza da haram edirəm. Buna görə də bir-birinizə zülüm etməyin. Bu, keçən dərsimiz zülüm haqqında oldu və zülümün növləri və zülümün şöbələri və hansının hökmü və yaxud da bu barədə elm əhli növləri nə deyiblər, onları sizə Allah-u Teala'nın izni çatdırdıq. Bugün isə növbəti cümləni inşallah sizlərə oxuyub şərh etməyə çalışırdım. O da Peyğəmbər s.ə.v hədis-i xüsusda buyurur, bir Allah-u Teala belə deyir. Ya ibadi kullukum dallun illa man hadaytuhu fastahduni ahdikum Ya ibadi kullukum ja'i'un illa man at'amtuhu fastat'imuni ut'imkum Ya ibadi kullukum 'arin illa man kasawtuhu fastaksuni aksikum Ya ibadi innakum tukhti'una bil-layli wan-nahar wa ana aghfiru adh-dhunuba jami'a فَاسْتَغْفِرُوهُ فَاسْتَغْفِرُونِ اَغْفِرْ لَكُمْ Əziz və mühtələm müsəlmanlar, bu sizlərə oxuduğum keçən fəqərlərdə belə gəlir. Ey mənim qullarım, siz hamınız zəlalətdəsiniz. Mənim hidayət verdiklərimdən başqa. Buna görə də məndən hidayət istəyin, mən də sizi doğru yola yönəldim. Ey mənim qullarım, Siz hamınız acısınız, mənim yedirdiklərimdən başqa. Buna görə də məndən yedirilmənizi istəyin, mən də sizi yedirim. Ey mənim qullarım, siz hamınız lütsünüz, mənim geyindirdiklərimdən başqa. Buna görə də məndən geyindirilmənizi istəyin, mən də sizi geyindirim. Ey mənim qullarım, Siz gecə və gündüz günah edirsiniz. Mən də bütün günahlarınızı, bütün günahları bağışlayıram. Buna görə də məndən bağışlanma diləyin. Mən də sizin günahlarınızı bağışlayım. Hamınız eşitdiyiniz kimi möhtərəm qardaşlar, bunların hamısı Allah-u Teala'nın lütfünü bizlərə göstərən, xeyir qaplarının bizlərə göstərən gözəl və hikmətli sözlərdən ibarətdir. Birinci cümlədə Allah-u Teala belə deyir. Ey mənim qullarım, siz hamınız zəlalətdəsiniz mənim hidayət verdiklərimdən başqa. Zəlalət doğru yolda olmamaq deməkdir, mühkəm qardaşlar. Allah və Rasulunun yolu ilə getməmək deməkdir. Zəlalət düz yoldan, doğru yoldan çıxmağa deyilir. Ona görə də Allah-u Teala insanlara belə xitab edir ki, Allah-u Teala insanlara belə deyir ki, hamınız deyir zəlalətdəsiniz. Mənim hidayət verdiklərim kəsdi. Mənim hidayət verdiklərimdən başqa. Məndən hidayət istəyin, mən də sizi doğru yola yönəltim. Əgər desələr ki, hədis var ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur, Kull məvludin yuladu aləl fitrah Bütün doğulan insanlar fitrət üzrə doğulur. Yəni, tövhid üzrə doğulur.
Bəs bu hədislə o hədisi necə cəm etmək olar? İlm əhli deyir ki, o hədis, o hədisin ikinci sonu, o hədisin axırı, hədisin əvvəlini başa salır. Yəni, Allah-u Teala deyir ki, Peyğəmbər s.ə.v. deyir ki, hər doğulan uşaq fitrət üzrə, tövhid üzrə doğulur, təmiz olur. Hədisdə gəlir ki, və onu atası, anası ya yahudiləşdirir, ya onu atası, anası xristiyanlaşdırır, ya da onu atası, anası məcusiləşdirir, ateşpərəstləşdirir. Hədisdə gəlmir, müsəlmanlaşdırır. Çünki əsl insanda İslamdır. Əsl insanda tövhiddir. Bəs o hədislə bu hədisdə keçən cümlə necə cəmək olar? Cəm etmək olar? O, deməli, həddi buluğa çatmamızdan öncəliyə aiddir. Elə ki, insan həddi buluğa çatanda, əgər Allah onu hidayət etməzsə, o valideynlərin təsiri altında qalır. Ya yahudiləşmiş olur, ya xristiyanlaşmış olur, ya da ateşpərəstlənmiş olur. Ya da ateşpərəst dinindən olur. Ona görə də Allah-u Teala buyurur ki, yəni ki, sizin çoxunuz, siz həddi buluğa çatdıqdan sonra zəlalətdə olursunuz hamınız. Sadəcə Allah-u Teala'nın doğru yolu yönəltdiklərindən başqa. Hidayət, mühtərəm qardaşlar, elm əhli deyir ki, hidayət iki növə bölünür, iki qismə bölünür. Birincisi, yönəltmə hidayəti, birincisi, yönəltmə irşad hidayəti, bəyan hidayəti, bu hamıya aiddir. Bütün insanlara aiddir bu. Allah-u Teala bəyan edib ki, Allah-u Teala peyğəmbərlər göndərir, Allah-u Teala kitablar göndərir və bunu hər kəs eşidir. Bu hidayəti hər kəs görür. Lakin istər, istəyən Allaha inanır, peyğəmbərlərinə inanır, kitablarına inanır və onların gətirdiklərini əməl edir. İstəməyən bunu etmir və bununla müminlər, insanlar möminlərə və kafirlərə ayrılır və yaxud münafiqlərə. İkinci növ isə tövfiq və qəbul hidayəti. Tövfiq və müvəffəqiyyət və qəbul hidayəti. Bu da Allah-u Teala'nın özəl, xüsusi mümin qullarına aiddir. Yəni Allah-u Teala qullarını, əgər Allah-u Teala qullarının bəzilərini, istədiyi qulları Allah-u Teala müvəffəq eləyir bütün xeyirlərə. Onu doğru yoldan ayırmır. Və o insanlar Allah-u Teala'nın mümin qulları olur, mümin bəndələri olur. Və əziz və möhtərəm qardaşlar, hədisdə gəldiyi kimi Allah-u Teala buyurur, Fəstəhduni əhdikum. Və əgər insanlarda əsl zəlalətdirsə, deməli biz həddi buluğa çatdıqdan sonra əsl bizdə zəlalətdirsə, Allah-u Teala'nın hidayət etdiklərindən başqa, biz nə etməliyik? Zəlalətdən qorxmağımız üçün doğru yolda doğru yoldan uzaqda qalmamağımız üçün Allahdan nə istəməliyik? Doğru yol istəməliyik. Ona görə Allah-u Teala deyir ki, Fəstəhduni, məndən doğru yolda olmağınızı diləyin, fəəhdikum, mən də sizi doğru yola yönəltim. Ona görə bu kəlmə bizi duaya sövq eləyir. Duaya çağırır Allah-u Teala bizi. Biz Allahdan istəməliyik doğru yolda olmağımızı. Yoxsa qorxmaq lazımdır ki, insan doğru yolda qalmasın. Necə ki, gündə 5 vaxt qıldığımız namazların hər rəkətində Fatihə surəsində biz oxuyuruq, İhdinə sıratal müstəqim. Ey Rəbbimiz, sən bizi doğru yola hidayət et. Nəyə görə? Çünki biz qorxuruq ki, birdən doğru yoldan çıxarıq, birdən zəlalət əhlindən olaraq. Ona görə Allah-u Teala möhtərəm qardaşlar, bizlərə belə xitab edir ki, məndən hidayət diləyin, mən də sizi hidayət edim, doğru yol göstərim. Yəni deyin, ey Allahım, məni doğru yola hidayət et. Ey Allahım, məni xeyrə yönəltginən, məni şərdən uzaqlaşdırginən, nə doğrudursa mənə onu göstərginən, sən bu barədə dualarını çoxaltmalısan ki, hətta doğru yolda qalmış ona olasan. Təbii ki, möhtərəm qardaşlar, Allah-u Teala qəti şəkildə verdiyi sözə müxalif çıxmır. Ona görə Allah-u Teala bizlərə söz verir ki, siz Allahdan doğru yolda olmağınızı diləyin, Allah da sizi doğru yola yönəltsin. Deməli, əgər biz bunu etməziksə, xələl bizdədir. Əziz, əgər biz bunu etsək, sən qəti şəkildə, şəksiz, şübhəsiz şəkildə inanmalısan ki, Allah-u Teala səni doğru yola hidayət edəcək. Və həmçin Allah-u Teala buyurur, Yə ibədi kullukum cəiun illə mən atamtahu. Ey qullarım, siz hamınız acısınız. Hamınız acısınız. Mənim yedirdiklərimdən başqa. Bu nəyi göstərir, əziz möhtərəm qardaşlar? Rızqı Allahın əlindədir. Yəni ki, mən kimə rızqı verirəmsə,
O insan rızqı qazanır deyir Allah-u Teala. Rızqı Allah-u Teala'nın əlindədir, mühtərəm qardaşlar. Ona görə bir insan Allah-u Teala rızqı verirsə, bir insan Allah-u Teala baxt verirsə, bir insana uruz verirsə, bu insan çalışmalıdır, onu itaətdə xaçlasın. Onun şükürü, həmin verilən neyməti Allahın yolunda xaçlasın. Haramlara xaçlamasın, həddini aşmasın Allah qoyduğu hədləri. Onun şükürü bu cür olur, mühtərəm qardaşlar. Yoxsa ki, bir insan kasıb olur, baxırsan, pis yollara düşmür. Məscidə mülazim olur, xeyir işlər görür. Elə ki, pul gəlir, görürsən məscidlərdən uzaqlaşır, haramlara gedir və Allah və Rasulunun qadağan etdiyi şeylər o pul sərf eləyir. Təbii ki, bu nemətə qarşı küfürdür. Bu nemətə qarşı nənkörlüqdür. Təbii ki, belə olduğu halda o pulun nə bərəkət olmur, nə də insan istədiyi kimi o puldan istifadə edə bilmir. Deməli, mühtərəm qardaşlar, Allah-u Teala buyurur ki, siz hamınız açsınız mənim yedirdiklərimdən başqa. Bizləri yedirib içirdən həqiqətən Allah-u Teala'dır. Əgər Allah-u Teala bizləri yedirib içirməzsə, bizlərə rızq verməzsə, biz təbii ki, həlak olarıq. Və həmçin Allah-u Teala buyurur, və Allah-u Teala buyurur ki, məndən neyin, yedirmənizi istəyin. Bunu da yenə Allah-u Teala bizləri duaya yönəltir. Yəni, bir insan daima Allah-u Teala'dan halal rızq istəməlidir. Peyğəmbər sallallahu əleyhi və səlləm dualarından Allahummə inni əsəluka ilmən nafi'an və rizqan tayyiban və amalan mutaqabbala. Ey Allahım, sən mənə faydalı elm, halal rızqı və qəbul olunan əməl nəsib elə. Peyğəmbər sallallahu əleyhi və səlləm bu cür dua edərdi, möhtərəm qardaşlar. Ona görə də bizlər rızqımızın bol olması üçün, bərəkətli olması üçün Allahu Teala'dan istəməliyik. Tək rızqı istəmək kifayət deyil. Ey Allahım, sən məni varlı qullarından et. Ey Allahım, sən mənə mal, mülk ver. Bu cür dua kifayət deyil. Sən xeyirlisini istəməlisən. Deməlisən, ey Allahım, mənə xeyirli mal nəsib elə. Mənə xeyirli mal, mülk nəsib elə. Ki, hətta o mal, mülk sənin əleyhinə olmaya. Hətta sənin zərərinə olmaya o mal, mülk. Və həmçinin möhtərəm və əziz qardaşlar, Allah-u Teala buyurur, Yə ibədi kullukum ərin. Ey mənim qullarım, siz hamınız lütsünüz. Siz hamınız lütsünüz mənim geyindirdiklərimdən başqa. Yenə bu da rızqı babındandır, möhtərəm qardaşlar. Yəni, insanın geyinməyi, paltarı, hamısı Allah-u Teala olan şeydir. Əgər Allah-u Teala insana rızqı verməsə, insan özünə paltar almağa qadir deyil. İnsan lütf qalar. Amma Allah-u Teala insanı bürəyir. Allah-u Teala insana paltar verir ki, insan onunla övratını, onunla namusunu neynəsin, örtsün. Deməli, deyir ki, geyim ümumiyyətlə, İki yerə bölünür. Birincisi, övratı örtmə geyimi, ikincisi isə gözəllik geyimi. Bunların hər ikisini də möhtərəm və əziz qardaşlar, Allah-u Teala bizlərə nəsib eləyən. Ona görə Allah-u Teala deyir ki, Fəstəqsuni, yəni məndən geyindirilmənizi istəyin. Halal və Allaha xoş gələn paltarınız olmasını Allahdan istəyin. Və Allah da sizə bu istəyinizi Allah da sizin yerinə yetirsin. Bunların hamısı möhtərəm qardaşlar, qulun aciz, qulun Allaha möhtəc olduğunu göstərir. Həqiqətən insan nə yeməyinə, nə içməyinə, nə paltarını əldə etməyə qadir deyil. Onun zəifliyindən dolayı. Ona görə Allah-u Teala bizləri yedirdən, içirdən paltar verən və bütün həyat tərzlərimizi düzənləyib yoluna qoyan. Həmçin Allah-u Teala möhtərəm əziz qardaşlar buyurur, Yə ibədi ku innəkum tuxtiuna billeyli və nəhər. Allah-u Teala həmçinin Quran-ı Kerimdə buyurur, Ey mənim qullarım, siz gecə və gündüz günah edirsiniz. Mən də bütün günahları bağışlayıram. Buna görə də məndən bağışlanma, diləyin mən də sizin günahlarınızı bağışlayım. Həqiqətən insan, əziz və möhtərəm qardaşlar, nə qədər çəkinsə, nə qədər çəkinsə, yenə günahlardan uzaq düşə bilmir. Hər tərəfdə günahlar var, hər tərəfdə şəhvət var, hər tərəfdə şübhələr var. Və Allah-u Teala'nın qorduqlarından başqa hamı günah eləyir gecə və gündüz. Və mömin kəslər o kəslərdir ki, Allahın qadağan etdiklərindən, Peyğəmbər s.ə.v-in qadağan etdiklərindən çəkinə, Allah-u Teala'nın əmr etdikləri şeylər tətbiq eləyə, Peyğəmbər s.ə.v-in əmr etdikləri şeylər tətbiq eləyə. Budur möhtərəm qardaşın həqiqi Allahdan qorxu. Ona görə möminlərin sifətindəndir ki, əgər günaha düşsə, o günahın üzərində davam eləmir. O günaha davam eləmir və yaxud tövbəni gecikdirmir. Günah etdikdə tez Allaha dönür, tez tövbədir. Allah-u Teala onun bağışlamağını diləyir. Peyğəmbər sallallahu əleyhi və səlləm Tirmizidə və İbn Məcədə
Və həmçin İmam Əhməd-i Müsnəd kitabında rivayət etdiyi hədisdə buyurur, Kullu bəni Ədəmə xatta, Kullu bəni Ədəm xatta, və xeyrul xatta inə təvabun. Bütün Ədəm övladı xətəkardır. Bütün Ədəm övladı günahkardır və günahkarların ən xeyirləri tövbə edənlərdir. Allah-u Teala dönənlərdir, günahlarından Allah-u Teala'dan bağışlanmaq diləyənlərdir. Ona görə möhtərəm qardaşlar, bizlər nə qədər günahdan qaçsaq da yenə də günahlardan canımızı qutara bilməzik. Bilərəkdən, bilmərəkdən bəzən günahlara düşə bilərik. Ona görə daima və daima Allah-u Teala qayıtmalıyıq, Allah-u Teala dönməliyik, tez-tez tövbə etməliyik. Ona görə bəzi insanları fikir verirsən ki, tövbəyə çağıranda təəccüblənir ki, görən harada günah eləyib ki, hətta onu tövbəyə dəvət edirsən. Elə deyil, möhtərəm qardaşlar. Hətta insan bilmədən də günah edə bilər. Peyğəmbər s.ə.v. dualarının birində buyurur, Allahümmə inni əudu bikə ən uşrikə bikə və ənə ələmu və əstəğfiruka limə lə ələmu. Ey Allahım, mən sənə sığınıram bilərəkdən və bilmərəkdən sənə şərik qoşmaqdan və bilərəkdən bilmərək etdiyim günahlardan sən məni bağışlayınım. Və insan bəzən günahı bilə-bilə edə bilər və bəzən insan günahı bilmə-bilmə edə bilər. Hər halda sən Allah-u Teala'ya çoğul-çoğul tövbələr etməlsən, tez-tez tövbə etməlsən. Hətta Peyğəmbər s.ə.v. deyir, ey insanlar, mən gündə 100 dəfə tövbə edirəm, tövbə edin. Tövbə edin əmr formasında. Başqa bir hədisdə gəlir ki, Peyğəmbər s.ə.v. bir məclisdə bir gündə 70 dəfə tövbə edərdi, 70 dəfə Allahdan bağışlanmaq diləyərdi. Halbuki Peyğəmbər s.ə.v. məsum idi böyük günahlardan. Peyğəmbər s.ə.v. böyük günahlara düşmürdü, Allah onu qoruyurdu. Və Peyğəmbər s.ə.v. Allah Teala keçmiş günahlarında, gələcək günahlarında bağışlamışdı. Buna baxmayaraq Peyğəmbər s.ə.v. gündə 70 dəfə tövbə edirdi. Amma təəssüflər olsun ki, bizlər üzərimizdən günlər keçir, bir dəfə də olsa tövbə etməyə qalxmırıq. Üzərimizdən həftələr keçir, aylar keçir, bir dəfə də olsa ürəklə, qəlblə tövbə etməyə qalxmırıq. Təbii ki, bunlar möhtərəm qardaşlar vəhidən uzaq olmaqdandır. Bunların ən böyük səbəbi insanın vəhidən uzaq olmasıdır. İnsanın imanının zəifliyidir, günahların çox olmasıdır. Çünki günah əslində insanı xeyir əməllərdən yayındırır. Günah insanı xeyir əməllərdən yayındırır. Günahkar insanlar səhlənkar olur xeyir əməllərdə. Baxırsan ki, şər əməllərdə, günah əməllərdə coşurlar. Onları çox belə yorulmadan edirlər, amma xeyir əməlləri gəldikdə isə baxırsan səhlənkarlıq edirlər. Təbii ki, bunun əvvəl və son səbəbi yeganə günahlardır. Ona görə Peyğəmbər Allah Teala bizlərə belə xitab edir ki, siz məndən bağışlanmaq diləyin, mən də sizi bağışlayım. Deməli, bizim üzərimizə düşən möhtərəm qardaşlar, günah etməməyə çalışmaqdır. Günah etsək də etməsək də sonra Allah Teala dönmək və tövbə etməkdir. Və buna inanmalıyıq ki, əgər biz belə etsək, Allah Teala bizləri nə edəcək? Bağışlayacaq. Necə ki, Allah Teala Taha surəsinin 82-ci ayəsində buyurur: "Və inni ləğaffarun limən təbə və əminə" وَإِنِّي لَغَفَّارٌ لِمَنْ تَابَ وَآمَنَ وَعَمِلَ صَالِحًا ثُمَّ اهْتَدَى مَنْ هَيَّةً tövbə edib, iman gətirib, salih əməl edənləri bağışlayaram və onları doğru ilə hidayət edərəm. Təbii ki, Allah-u Teala'nın adlarına möhtirəm qardaşlar, Əl-Ğafur, Əl-Ğaffar, insanları çox bağışlayan, geniş məğfirət sahibi. Ona görə, əziz və möhtirəm qardaşlar, insan yeganə özünü çirkinliklərdən və günahdan Allahdan istiğfar etməklə, bağışlanmaq diləməklə, Allah'a yalvarmaqla və ona dönməklə bunu əldə edə bilər. Allah-u Teala dilərəm ki, bizləri müvaffaq eləsin, əziz möhtərəm qardaşlar. Allah-u Teala Qur'an-ı Kerimdə buyurur, قُلْ يَا عِبَادِيَ الَّذ۪ينَ أَسْرَفُوا عَلَى أَنْفُسِهِمْ لَا تَقْنَطُوا مِنْ رَحْمَةِ اللّٰهِ Ey mənim qullarım, ey Muhammed, sən qullarıma deyinən, ey özlərinə zülüm edənlər, ey günahkar qullarım, Allah'tan ümidinizi üzməyin, Allah'tan ümidinizi üzməyin. Həqiqətən Allah-u Teala, İnnə Allah yəqfirə dunubə cəmiyə, həqiqətən Allah-u Teala bütün günahları bağışlayır, İnnə huvəl qafur rahim. O günahları bağışlayan və rəhmədəndir. Heç bir günah yoxdur, möhtərəm qardaşlar, Allah-u Teala'nın bağışlanmayacağı. Bütün günahları Allah-u Teala bağışlayır, yetər ki, müsəlman tövbə etsin. Yetər ki, müsəlman peşman olsun. Yetər ki, müsəlman haqsızlıq etməsin. Yetər ki, müsəlman çalışsın, o günahla Allahla qarşılaşmasın. Ona görə əsl müminin sifətindəndir ki, günah etdikdə onu üzərində israr eləmir və tez Allaha dönüb ondan bağışlanmaq diləyir. Nə günah olur olsun, möhtərəm qardaşlar, Allah-u Teala onu gün batdığı yerdən çıxmazdan və ölüm ayağı, ölüm anı gəlib çatılmazdan olarsa, qabaq olarsa Allah-u Teala onu bağışlayar. Əziz və möhtərəm qardaşlar,
bunların Allah-u Teala bizlərə göstərdiyi, Allah-u Teala bizlərə ərz etdiyi xeyir yollarıdır. Ona görə biz ilahi nəsiyyətlərdən, şəri nəsiyyətlərdən heç zaman və heç zaman uzaq durmamalıyıq. Daimə bunları oxuyub, həyatımızda tətbiq etməyə çalışmalıyıq. Allah-u Teala bizləri eşidib faydalanlardan etsin. Allah-u Teala'dan diləyirəm ki, bizləri eşidib faydalanlardan etsin. Allah-u Teala'dan diləyirəm ki, bizlərin günahlarını bağışlasın. Qəlblərimizi küfürdən, nifaqdan, şirkdən təmizləsin. Allah-u Teala bizləri müsəlman olaraq yaşatsın və müsəlman olaraq ona qovuşmağa nəsib eləsin. İnşallah qalan fəqərələri də gələn dərsimizdə şərh eləməyə çalışacaq. Və sallallahu aleyhi ve sellem ala nəbiyyina Muhammed və ala alihi və sahbihi ecmaîn.